Gələn həftə dediyimiz kimi Vaşinqtonda Azərbaycan və Ermənistan xarici işlər nazirlərinin görüşü olacaq və görüşdən gözləntilər nədir? Ermənilərin iddia etdiyi xəritə məsələsi yenidən gündəmə gətirilə bilərmi? Delimitasiya prosesinin aqibəti necə olacaq? Əməkdaşımız Rahim Əkrəmoğlu sujet hazırlayıb izləyək. Gələn həftə Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovla Ermənistanlı həmkarı Ararat Mirzoyan arasında Vaşinqtonda görüş keçiriləcək. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan deyib. Onun sözlərinə görə Ermənistan sülh üçün bütün səyləri göstərir. Stat: Biz münasibətlərin nizamlanmasına qarşı saziş imzalamalıyıq. Ermənistan nümayəndə heyəti Birləşmiş Ştatlara bu amalla gələcək. Statın sonu. Hökumət başçısı qeyd edib ki, Ermənistan Azərbaycana sərhədlərin delimitasiyası üzrə komissiyanın iclasını keçirməyi təklif edib. Həmçinin görüşün keçirilməsi ilə bağlı prinsipial razılıq var. Ekspertlər bildirirlər ki, bu görüş regionun gələcəyi, sülhün, təhlükəsizliyin və sabitliyin formalaşması baxımından əhəmiyyətli sayılır. Görüş çərçivəsində iyulda Brüssel formatının davam etdirilməsi də nəzərdən keçirilir. Xüsusi diqqət çəkmək istədiyim məsələ Azərbaycanın hərbi əsirlərinin Ermənistan tərəfində olmasıdır və artıq onlara qondarma cinayət işi üzrə hökm oxunub. Onların Azərbaycana qaytarılması məsələsi düşünürəm ki, burada müzakirə ola bilər və bu proses sürətləndirilməlidir. Danışıqların bir məntiqi nəticəsi etimad atmosferinin gücləndirilməsi baxımından əsirlərin Azərbaycana verilməsi xüsusi əhəmiyyət daşıyır. Digər tərəfdən Almatı bəyannaməsinə əsasən sərhədlərin müəyyənləşdirilməsi razılaşdırılmışdı. Ermənistan burada da danışıqları pozur. Ermənistanla Azərbaycan arasında delimitasiya və demarkasiya üzrə iclasın keçirilməsi barədə razılıq əldə olunub. Analitiklərin fikrincə, əgər Ermənistanın təklif etdiyi xəritə məsələsi gündəmə gətirilsə, delimitasiya prosesi ümumiyyətlə baş tutmayacaq. Ermənistan tərəfi 1975-ci il xəritələrinə istinad edir ki, sözgedən xəritələr hazırki situasiyada prosesi böhrana apara bilər. Şərhçilər isə bu danışıqların məhz Azərbaycanın təklif etdiyi əsasda baş tutacağını düşünürlər. Müəyyən bir müsbət gözləntilər var. İlk növbədə Zəngəzur dəhlizi ilə bağlı xüsusilə dəmir yol xəttinin açılması, delimitasiya demarkasiya prosesində ciddi şəkildə irəliləşlər, sülh müqaviləsinin xüsusilə mətninin hazırlanması bu danışıqlarda reallaşa bilər. Qeyd edim ki, danışıqlar bir neçə gün çəkə bilər və Amerika Birləşmiş Ştatları da Ermənistan ilə Azərbaycan arasında sülh mətninin artıq hazırlanmasında maraqlıdır. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin iştirakı ilə Vaşinqtonda keçiriləcək görüşdə sülh mətninin də hazırlanması istiqamətində irəliləyişin ola biləcəyinə dair fikirlər var. Xüsusilə ekspertlər qeyd edirlər ki, İrəvanın destruktiv təkliflərinə qarşı Vaşinqtondan təzyiq oluna bilər. Bu isə Ermənistanı sülhə məcbur edəcək və yekunda müqavilənin imzalanması reallaşacaq. Belə, Azərbaycan-Ermənistan münasibətlərində gərginlik davam edir, amma paralel şəkildə həm də sülh danışıqları ilə bağlı tərəflərdən mesajlar da verilir. Vaşinqton görüşü çərçivəsində də sülh danışıqlarına dair hər hansı bir irəliləyişin olacağı ehtimal edilir.